bir tane daha sallamış şey yaşı oldu. İnşallah ömrüm qurba. Sağ salamat, özünü koru, özünü yaxşı bax. On birə qalmış olardı təxminən. Cəng gəldi mənə ki, bəs gətirirlər Cəbrayili. Şəhidlər ölməz, vətən bölünməz. Bu sözlərin necə böyük gerçək olduğuna son bir neçə gündə bir daha əmin olduq. Hər şəhidin, vətənin bütövlüyü üçün canından, qanından keçən hər əskərin adı tariximizlə yanaşı qəlbimizə də həkk olundu. Bu oğullarımızdan biri də Azərbaycan torpaqları üçün canını fəda eləyən şəhid Cəbrayıl Dövlətzadədir. Cəbrayıl torpaqlarımız üçün aparılan savaşa qatıldığı bir neçə gündə tarix yazıb. 19 yaşlı qəhrəmanımız erməni silahlı birləşmələrinə sözün əsl mənasında dağ çəkib. Şəhidimiz ondan artıq müxtəlif rütbəli erməni hərbiçiləri ilə tək başına üz-üzə dayanıb. Ermənilərin bir generalını və polkovnikini boğaraq məhv eləyib. Əskərimiz o qədər cəsarətli imiş ki, yanındakı ailəli əskər, zabitlərə siz qayıdın, ailəniz sizi gözləyir, mən tək döyüşəcəm deyib düşmənin üzərinə gedib. İndi onunla yalnız ailəsi deyil, bütün Azərbaycan fəxr eləyir. Şəhidin atası Dövlətzadə vətən sevdalısı olan şəhid oğlunun qəhrəmanlığı ilə qürur duyduğunu deyir. Övladının itkisindən canı yansa da, işğaldan azad olan torpaqlarımızla balasının ruhunun rahatlıq tapdığını düşünür. Elə bir ki, hiss elədim ki, nəsə bir Cəbrayillə əlaqə saxlayayım. Nə tər olursa olsun, necə olursa olsun Cəbrayillə əlaqə saxlayayım. Mən çox nömrə, zəng, əlaqə saxlaya bilmədim. Axı, oturdum belə, bir saatdan sonra 11-ə qalmış olardı təxminən. Cəng gəldi mənə ki, bəs gətirirlər Cəbrayili. İçindən bir dənə istilik gəlir. Elə bilsən ki, içəri nəsə yandırıblar, anca sönmüş. Neysə, elə bil ki, o yanğını, o su lazımdır, o mənəvi bir su lazımdır. O mənəvi su da yoxdur. O mənəvi su Cəbrayildir, o yoxdur. İçim yanır. Bu könüllü, yəni vətən dardadır, mən gev onu kömək eləməliyəm. Mən qırağda qalmamalıyam. Şəhidimizin atası deyir ki, Cəbrayıl hələ uşaqlıqdan işğalda olan torpaqların azadlığı üçün mübarizəyə can atıb. Paltar geyindirər nəyinə? Deyərdi ki, mənə kişi paltarı geyindir. Kişi ayqqabısı alınır. Hətta o toyda şəkilləri zadı var. Elə xoşuna gəlib ki, bu kostüm şalvarı, ayaqqabı. Yəni bu cür nə? Bunda nə bir ki, kişilik, məhdi Cəbrayıldə yığılmışdı. Yəni bunlar var idi hamısı bunda. O qorxmamaq, o vətəni sevmək Cəbrayılı gətirdi. Yəni bu qəhrəmanlıq ona qismət oldu. Cəbrayılı həm göz yaşı, həm də fəxrlə anlatan anası Mələkə Məmmədzadə oğlunu bu savaşdan üzü ağ çıxacağından əmin imiş. Cəbrayıl çox təmkinli uşaq idi. Uşaq yaşından, körpə yaşından kişi kimi idi. Yəni 3 yaşı var idi, 2-3 yaşı var idi. Ancaq kişi şalvarı, kişi corabı, heç vaxt şort geyinməzdi. Yəni heç kimin yanında ağlamazdı. Körpə idi, heç kimin yanında, yəni uşaq da 3 yaşından hələk. Çalışırdı heç kəsin yanında ağlamasın. Ən çox mənə bağlı olan uşaq olub. Yəni həmişə mənlə yatıb. Yəni mama hara gedir, mama. Yəni anası mənə çox bağlı olub. Mən ona çox bağlı olmuşam. Uşaqlarımın içində ən çox bağlı olduğum övladım, yəni uşaqlarım da bilir, o olub. Fəxr edirəm ki, mən uşağıma gözəl tərbiyə vermişəm ki, mənim balam kişi kimi gedib tək başına girib erməni generalındır, ya iki nəfər də bilmirəm kimdirsə, hansısa zibilmiş ermənilərdə. Onları öz qolunun gücü ilə öldürüb, silah istifadə eləmədən. Mələkə Məmmədzadə deyir ki, şəhidimizi sonuncu dəfə bir ay əvvəl görüb. Bizə də onu dedi ki, mama, 28-ci günü yadında saxlayarsan. Dedim, nə olub ki? Dedim, ama mən sən gələndə deyəcəm. Qismət olmadı, özü gəlmədi, amma tabutu gəldi də. Bir dənə çox pis ona oluram ki, mən onu açıb görmədim ən sonuncu dəfə. Deyirlər, ürəyi partlayar. Elə ürəyim partlayardı. Amma mən onu görərdim. Yəni gözüm bir dənə onda qaldı ki, balamı sonuncu dəfə görmədim.
Yani bir ay ondan qabaq görmüşdüm, ama getmişdim yanına. Uşağımla da görüşdüm. Yeməyi də yedizdirdim. Ürək istədiyi şeyi aldım, apardım. Yani onları eləmişəm, bir də ona ürəyim rahatdır ki, onun ürək istədiyi şeyləri ən axırın zəfədə olsa yedi. 19 yaşlı qəhrəmanımız qisasını aldığı general Polad Həşimovun yanında 2-ci Fəxri Xiyabanda dəfn olunub. Aslan ürəkli şəhidim, nigaran qalma. Nə sənin, nə də bu torpaq uğrunda canına keçənlərin qanı yerdə qalmayacaq. Allah'a emanet edeceğim seni. Sana Allah'a emanet edeceğim. Düşmenler, mihrabi, inşallah. Allah korusun seni.